Salam, xəbərlərlə tanış olun. Cəbhədə gərgin vəziyyət davam edir. Erməni silahlı bölmələri dünən və bu gecə Füzuli rayonunun Aşağı Veysəli, Xocavənd rayonunun Kurapaskina kəndləri yaxınlığında və Göranboy rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən silahlı qüvvələrimizin mövqelərinə atəşə tutub. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Bugün Neftqaz sahəsində yeni bir komanda formalaşıb. Bu komandanın üzvlərinin hamısı indi bu zaldadır. Əminəm ki, bu komanda uğur qazanacaq və bizim komandamız qalib gələcək. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev bugün əsri müqaviləsinin 20 illiyi və Cənub Qaz Dəhlizinin təməl qoyma mərasimi ilə əlaqədar keçirilən tədbirdə deyib. Dövlət başçısı bildirib ki, Şahdəniz qaz yatağı Cənub Qaz Dəhlizi üçün əsas resurs mənbəyidir. Amma bizim ehtiyatlarımız daha çoxdur. Prezident İlham Əliyev 20 sentyabrın Azərbaycan üçün tarixi gün olduğunu qeyd edib. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Litva Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfirini qəbul edib. Müdafiə Naziri səfirə regiondakı hərbi siyasi vəziyyət, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi barədə ətraflı məlumat verib. Görüşdə ölkələrimiz arasında iki tərəfli münasibətlər və qarşılıqlı maraq doğuran digər məsələlər barədə fikir mübadiləsi aparılıb. Ukraynanın Donetsk vilayəti ərazisinə Rusiyanın 3-cü humanitar yardım karvanı daxil olub. 200-ə yaxın Rusiya dövlət nişanlı yük avtomobilindən ibarət karvanda əsasən dərman, tibbi ləvazimatlar, ərzaq, su və generatorların olduğu bildirilir. Ukrayna hakimiyyəti 3-cü humanitar yardım karvanı barədə heç bir məlumata malik olmadığını açıqlayıb. Karvan üsyançıların nəzarətindəki əraziyə göndərilib. Hava haqqında məlumatla tanış olun. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 18-20, gündüz 20-25 dərəcə isti olacaq.